kanal mərkəsinə hər vaxtı xeyir olsun. 2023 iyun sertifikasiya imtahanlarına dəstək üçün suallar paylaşan bilirsiz ki, və kanalımda 8- bu 8-ci idi. 8 ədəd sınaqlar paylaşmışam. Çoxlu sayda buyurub baxa bilərsiniz, amma müəllim yoldaşlarınızla paylaşmağı unutmayın. Və belə bir tərliyə baxaq. Əvvəlcə əlbəttə ki, özünüz eləməyiniz daha məsləhətdir və bu PDF şəklində bu misalları həll eləmək istəyirsinizsə, linki yerləşdirirəm açıqlama qismində, ödənişsiz WhatsApp qrupları. Ora daxil olun və ordan əvvəlcə özünüz PDF şəklində həll eləyib, sonra izahatlara buradan izləyə bilərsiniz. Deməli, gəlin baxaq. Tənlik həllilərin. Baxın, çox mürəkkəb bir tənlikdir, düzdür? Amma bunun çox asan bir yanaşması var, necə? Bax, bax, bax bura kimi hamsı mötərzədir. Bax bax bura kimi. Bunun içində x var deyəndə bu əslində bilinməyən bir şeydir. İndi təsəvvür eləyin, bilinməyən bir şeyə 4-ə vurublar, cavab 8 eləyib. Deməli bu bütün bu böyük bir həngamə, bax yazaq bunu. Böyük bir bu yazılış Səndə mə nəyə bərabər imiş? Bir də gör düz götürdüm. Tıl. 1, aha. Və bura kimi gəldim də bu axırıncı mörtərzəni qoymağın məsləhəti yoxdu, bunu silim. Bu mörtərzəni vurublar 4-ə bərabər elib səks. Demə hələ bu nəyə bərabər elmiş? 2-yə bərabər elmiş də, çünki 2, bax bu 2 olubmuş ki, 2 * 4 = 8 eləyibmiş. Ondan sonra nə edirəm? Başlayıram bir-bir sola doğru getməyə. Yəni bil ki, bax bir-bir bu kənardakıları yoxa çıxarda, çıxarda mötərzələrə daxil olacam, sonra x-in yanına gedib çıxacam. Mən deməli ən sona daxıram. +1 yazıblarsa, mən bunu nə edirəm? üstə gəlirəm 1-i. Deməli, bu bura 6-ya kimi olan hissənin cavabı nə oldu? 3 oldu. Yaxşı, sonra baxıram. İndi mörtərizəyə qədər olan hissəyə baxıram. Deməli, yenə köçürdük. Bunların hər biri hər dəfə köçürülməlidir. Sadəcə e, belə deyim, mən alə 13 köçürtdüm mə? Hə. üstəgəl deməli 13 üstəgəl 13 A, bu bərabərdir. Deməli 6-ya bölüblər bərabərdir 3 eləyib. Neçəni 6-ya böləndə 3 eləyir? Əlbəttə ki 18. Deməli neçə imiş? 18 imiş. Yəni burada bölmədirsə mən tərs əməl apardım, vurdum. Yaxşı, sonra nə edirəm? Sonra baxıram ki, burada üstə gəl 13 var. Dədiyim kimi hər dəfə sola doğru hərəkət eləyirəm. Qabağıma çıxanları üstə gəl çıxacam, çıxdısa üstə gələcəm, vurmaça böləcəm bu şəkildə. İndi bu üstə 13 olduğundan mən bunu appBaram o tərəfə 13 şəklində yazıram. Onda bura qədər olan hissəni yenidən köçürdürəm. Baxın. 5 üstə 13-ü yazmıram, düzdür? Bərabər də nə yazıram? 5 yazıram. Bərabər 5 yazdım. Təmizdir. Burda sadəcə bir az diqqət tələb eləyir, başqa bir şey yoxdur. Bərabərdir peş yazdım, çünki 13-ü aparmışdım o tərəf. İndi ninirəm, indi baxıram ki 75-i bölüblər mürtərziyə, cavabı 5 çıxıb. Deməli bu mürtərziyənin özü bax bu mürtərziyənin özü neçə idi? Əlbəttə ki 15 idi. 2 şey, 75-i 15-ə bölüblər data 75-i 15-ə bölüblər 5 eliyib də. Deməli mötərzənin özü 15 imiş. 15 imiş. İndi gəlin baxaq. Bəs bu mötərzəni də 5-ə vurublar. Baxın, mötərzəni də 5-ə vurublar, cavab 15 idi. Bu da mötərzənin içindəymiş 3 imiş. imiş. Görürsüz? Mötərzənin 3 imiş və nəhayət 4x bərabərdir. Bu 3-dən bu 2-ni çıxıram 0 və x əlbəttə ki 0-dır. 2 4-ü 0-a vurub 0 alıblar. Cavab nə oldu? A variantı. Sonra baxaq növbəti misala. Dostlar bir-biri ilə məktublaşdılar və nəticədə cəmi 132 mektub göndərirdi. Neçə dost məktublaşmışdır. Bax, burada belə bir qayda var. Həmin bu məktublaşma, hədiyyələşmə işində neçə nəfərdirsə, tutsaq ki, x nəfərdirsə, x nəfəri özündən 1 vahid az alıruq. Özündən 1 vahid az alıruq və 132 edir. Cavablardan da asanlıqla baxasınız görəcəksiniz ki, 12-dir. 12-ni vuranda 11-ə, yəni özündən 1 vahid az Cavab neçədir? 132. Cavab nə oldu? C variantı. Sonra belə bir misal bərabərsinin neçə natural həlli var? Bax, bu misalların mən sizə daha rahat, daha gözəl yolunu deyəcəm. Bunlar ikiqat bərabərsli ar adlanır və bu zaman biz ortada əgər Əlavə x-dan əlavə çıxma üstəgəlmə varsa, birinci onları eləyirik, necə eləyirik? Çıxıblarsa biz onu hər iki tərəfə üstəgəlmə qismində aparacağıq. Onda elə birba bu çıxma 3-ü həm sağ tərəfə üstəgəl 3 kimi aparacam, həm sol tərəfə üstəgəl 3 kimi aparacam. Onda nə baş verəcək? Solda olacaq 6, ortada qalacaq 3x, sağda isə olacaq 36. Bəs yaxşı, mənə e, x lazımdır axı, düzdür? Yəni sə natural həlli var. Həll də nə deməkdir? X-ın qiyməti deməkdir də. Mənə x lazımdır. Mən deməli bu x-ın 3-ə vurulmuş əmsalından azad olmalıyəm. Ona görə hər həddi, yəni bərabərdə 3 dənə bax burda hədd var. Hər həddi 3-ə bölürəm ki, bu x burada tək qalsın. Nə alınacaq? 2 <= x O da kiçikdir neçədən? 12-dən. Yəni mənim x-larım 2 ilə 12 arasında yerləşir. Deyir ki, neçə natıq həlli var? Fikir verin, burada 2 altında xətt varsa, 2-nin özünü götürürük sayma zamanı. 2, 3, 4 vəs-əra vəs-əra. Gəlib, amma burada 12-nin özünü götürməyəcəyik də. 11 götürəcəyik. Əgər bir ədədin özünü götürüb o bir ədədi götürmürsə, biz sadəcə sonla başlanğıcı çıxırıq. Cavab nə çıxdı? 10. Və yaxud da saya da bilərsiz də. Yəni qayda, əgər sizə deyirsiz ki, çox qayda öyrənmək istəmirəm, elə mənə belə daha atdılar, yaxşı. Sonra nə deyir? Bir boru hovuzu 5 saatda doldurur. Digər isə 6 saatda boşaldır. Hər iki boru eyni anda işləsə hovuz neçə saatda dolar? Bax, burada da burada da çox vaxt belə deyim ki, qaydadan istifadə edirlər, hazır qaydadan. Amma nə bilim, mən çox ehtiyac duymuram elə şeylərə. Əgər məsələnin məntiqini başa düşsəniz, lap sabah qayda yadınızdan çıxsa belə siz vəziyyətdən çıxa biləcəksiniz. Deməli nə deyir? Bir boru hovuzu 5 saata doldurur. Bu 5 saatlıq iş işləyir də, o biri isə 6 saata boşaldır. Bax, belə olan halda biz əvvəlcə baxırıq ki, 1 saati qoşuruq. Görək bu 1 saata bunlar nəniyəcək, nə iş görəcək. 5 saata dolduran 5-dən 1-ini işləyəcək. 6 saata boşaldan isə 6-dan 1-ini işləyəcək də, düzdür? və b boşaldı, biri dolduranda yadınızda saxlayın, burada çıxma əməli eləyirik. Və sonra, ninilik, sonra nə edirik? Sonra həcmə. Məxrəci bir-birinə vururuq, sürəti isə böyükdən kiçiyi çıxırıq. O da eləyir 30/1. Yaxşı, digərsə 30/1 nə deməkdir? 30/1 bunların ikisinin ikisi birləşib iş görür axı. İkisinin 1 saatda gördüyü işdir, 1 saatda. İndi təsəvvür eləyin. Bu iki boru 2 özü birlikdə işləyəndə 1 bir saat ərzində 30-dan 1 hissə dolursa, ümumi hovuz neçə saatda dolmuş olar? Əlbəttə ki 30 saatda dolmuş olar. D variantı. Sonra mən... ikinci suala baxaq. <coughs> Deməli müəllimlər bu 100 bal MHM-in 100 bal kitabından 50 sınaqlara. Bax, o kitabdan götürmüşəm bu sualları və sınaqların bundan əvvəlki sınaqların hamısı kanalımda var. Bu da elə bir yarı-yarı paylaşıram ki, həm müəllimlər bilirəm işləyir, vaxta vaxtları olmur. 10 dənə, 10 dənə suallara baxmaqla sizə əslində daha rahat olacaq. Həm də mənə də rahat olur videonu tez çəkib paylaşmaq. 5-ci də nə deyir? Deməli, şirniyatçı şəkər buranın 1-ini 35 qəpikdən satarsa 5 manat zərər eləyir. Dənəsini 50 qəpikdən satarsa 7 manat xeyir əldə edir. Şirniyatçının neçə ədəd şəkər bası var? Tutaq ki, neçə ədəd şəkər bası var? Tez ağlımıza gəlir, x ədəd şəkər bası var da. İndi Ə e, deməli bu əgər 35 qəpikdən satanda x vur 35 qəpik amma 5 manat zərər eləyir. 5 manat zərər eləyir. Onda mənim pulumun düzəlməsi üçün nə yazmalıyam? 3 + 5 yazmalıyam da, düzdür? Mənim pulumun düzəlməsi üçün o 5 manat zərərini də qoysam üstünə pulum düzələcək. Sonra 50 qəpikdən satıram. 50 qəpikdən satanda 50 vurax x. Amma 7 manat xeyir, yəni 7 manat mənim əlavə pulum olur. Onda mən o 7 manatı çıxsam yenə mənim əvvəlki pulum olacaq. Və əvvəlki pulum olduğuna görə bunlar arasında bərabər işarəsi qoydum. Bundan sonrasına isə gəlin həll edək görək necə edirik. X-ları bir tərəfə yığıram. Bax bu elə 35x, 35x-i 50x-in yanına gətirəndə 50-dan elə bil ki 35-i çıxırıq da nə qalır? 15 qalır da, düzdür? 15x bərabərdir bərabərdir. 7-ni də keçirdəndə 5-in yanına eləyəcək 12. Amma burada 15 qəpikdir, 12 isə manatdır. Bunu nəzərə alaq və burdakı x-ı tapanda 12 manatı gəl çevirək qəpiyə çünki bölməlikdə 15 qəpiyə. Aha, nə şey eləyir? 80 qəpi eləyir də. Bəli, 80 qəpi. Deməli oldu nə? D variant. Sonra deyə bizdən nə soruşuldu? Ha, hə, şəkərbənd soruşulmuş. Sonra sonra Bəli, burada da çevirmədir, bir dəqiqə. Hə. Ha. Burada sadəcə çevirib hesablayacağıq. Gəlin baxaq. Deməli, ə, gəlin hamısını ya qrama çevirək, ya qrama çevirək, ya da nə edək? Qrama çevirək, bəli. Deməli 12 ton 400 kq 12 tondur. Əvvəlcə buranı hesablayaq bir. Bax, 12 ton 400 kq elə 12400 kq deməkdir. Bundan çıxacağıq 3 ton 2 sent. 1 ton 10 sentdir. 1 ton 10 sentdir. Və bunu yadda saxlayaq. 1 sent isə 100 kq-dır. Onda burada nə olur? Elə bir 3000 3214 olur da, hə. 3214 olur. Bunu əvvəlcə hələ bir çıxaq, sonra qramı da çıxarıq. Aha, deməli burada olacaq nə? 6, sonra 8, 1 və 9. Bu kiloqramda. Bundan da, bundan da krama çeviririk. Nəyə çıxacam? 300 çıxacam. Baxaq nə alınacaq? 0 0 7 5 8 1 9. Deməli bu cavaba baxaq hardadır? 985 və 700. 985 9700. Bəli, B bəl bəndidir. Və salam. Sonra 7-yə baxaq. <coughs> Müəllimlər, yəni əgər sizə faydalıdırsa, ə, yəni maraqlıdırsa, baxmağa davam edirsinizsə və bu kimi tez-tez videoların, sınaqların tez-tez gəlməsini istəyirsinizsə, yorumlara yaza bilərsiniz ki, bu həm də mənə də sevindirici hal olacaq. Şey, deməli, mən kimlərəsə faydalı oluram, kimlərinə kömək edirəm. Eyni zamanda like edib paylaş düyməsi var. Paylaş düyməsini vuraraq orda linki kopy edin ki, Vin kopilə kop edəndə elə bir daha çox insan qarşısına çıxarılır. Yətiyə baxaq. Düzbucaqlı üçbucağın düz üç bucağı, üçbucaq hansı üçbucağı idi? Bir bucağımız düzbucaq idi da. Qalan iki bucağımız iti bucağı idi. Iti bucaqlarından biri o birindən 10 dərəcə böyükdü. Məsəl iti bucaqlarından biri x-dirsə, o biri x+10 olsun. Həmin üçbucağın böyük bucağını tapın. Həmin üçbucağın böyük, əslində həmin üçbucağın böyük bucağı e, deyəndə bu məsələni heç ümumiyyətlə həll etməyə ehtiyac yoxdur. Yəni burada bir az bizə çaşdırıcı o həmin 10 dərəcə falan veriblər. Elə düzbucaqlı üçbucağın düz böyük bucağı 90-dır da. Cavabımız 90-dır. Amma ola bilərdi ki bizdən soruşardı ki, böyük iti bucağını, hə, o zaman bu iti bucaqların cəmini, cəmini bərabər edəcək 90-a, oradan x-i tapacaqdır. Amma bizdən fikir verin, nə deyir? Böyük bucağını. Iti bucaq sözünü demir. Böyük bucaqda 90-dır. Sonra 8-ə baxaq. Bəli, belə məsələlər öncəki sınaqlarda da var idi və bunların da hər zaman çox asan yollarını deyirəm mən. Hətta bundan birini TikTok-da da paylaşmışdım. Yeri gəlmişkən xatırladım. TikTok-da da hər gün bir sual baxıb eləyə bilərsiz, o da sizə bir motivə olacaq. Deməli bax belə olan hallarda nəyinəmə lazımdır? Ən asan yola gedin həmişə. Bəziləri, nə bilim, qısar falan gedir, heç lazım deyil. Bax Bunların hamısının cavabı eynidir. Əgər eynidirsə, onda ürəyiniz istəyən ədədə bərabərdir. Ən gözəli 1-ə bərabər eləməkdir, 1-ə. Deməli D oldu 1. Onda buranın da 1 olması üçün C neçə olmalıdı? 11. Buranın da 1 olması üçün C neçə olmalıdı? 7. Buranın da 1 olması üçün C neçə olmalıdı? 8. A neçə olmalıdı? 8. Düzdür? Burda B. Aha, şüda A nə oldu? 8. B nə oldu? 7. C nə oldu? 10. Böyük də nə oldu? 1. Və azalan sıra deyir. Azalan nə deməkdir? Böyükdən azaldı-azaldı gedirsən. Ən böyüğümüz nədir? C. Sonrakı A, sonrakı B, sonrakı D. C A B də, hər dəfə C A B D, C A B D, D. deyir. Və nə 9-a baxaq. Kalfos elevatora 1-ci gün 10 maşın buğda göndərdi. Hər maşında 240 2400 tədursülüsə kiloqram buğda vardı. Deməli 10 maşın gedib hər maşında da 2400 qram. 1-ci gün bu iş göründü. Onda 1-ci gün 2400 vurarıq 10-a. Əliyər 24000 kq buğda gedib birinci gün. Keçir ikinci günə. İkinci gün isə birinci gün göndərilənin çəkisinin, yəni həmin bunun 0.7-si qədər buğda göndərildi. Deməli biz bunun 0.7-sini tapırıq. 0.7-si necə tapılır ki? Bölürük 10-a vururuq da 7-yə. 10-a böləndə 100-ü aparır, qalır 2400 vur 7, o da 0028 kiyatta 14 16 kq. Bu getdi ikinci günə. Kalxoz 2 gündə neçə qram göndərmişdi? Bizə qalır, bizə qalılır bunları hesablamaq. Yəni toplamaq. Cəmi istiyir axı. 00814. Deməli hansıdır cavab? deyirdə. Aha, bəlkə. Və 10-cu sual. Süd ilə dolu bir bidon. Bəli, 10-cu suala baxaq. Ə Süd ilə dolu bir bidonun çəkisi 48 kq-dır. Bidondakı südün 6/5-i boşaldıldı. Aha. Deməli, burada belə bir şey var. Bidonun çəkisini ayrı götürüblər, südün çəkisini ayrı götürüblər. Biz də yazaq ki, tutaq ki, süd qalsın nə? X kq xalis süd. Bidon isə boş bidon olsun y kq. Bunlar birlikdə x + y 48-dir əvvəldə. Bu heç. Sonra deyir ki, Südün 6/5 hissəsi boşaldıldı. Deməli, necəsi qaldı? 6-dan 1-i qaldı da. Südün 6-dan 1-i qalıb. Bu amma bidondan bir hadisə baş vermir də. Bidonda dəyişiklik yoxdur ki. Bunun üstünə elə bir yenə bidonu gələndə bu dəfə deyir 13 oldu kilosu. Versalam bu tənliyi həll eləyəcəyik və x y-ni tapacağıq. Bu ə, tənliyi həll etmək üçün aşağıdakı tənliyi əvvəlcə 6-ya vuraq, olacaq niyə 6-ya vururuq? Çünki 6-ya vuran da bu 6-lar ixtisar gedə bilsin və bizim məxrəcimizdən azad ola bilək. x üstə gəl onda vuranı da vurmalıyam, 6y bərabər onda vuranı da vurmalıyam, olur 78. Deməli sizin tənliyiniz bu hala düşür. Baxın. Bu hala düşür. 78. Aha. Fə, bunu tərəf-tərəfə çıxa bilərik, aşağıdan yuxarı. Niyə çıxarıq? Çünki çıxanda x də ixtisar, islah gedəcək. Qalacaq elə belə ki, 5y = nə qalacaq? 30 qalacaq. y də bərabərdir nə qalacaq? 6 kq qalacaq. 6 kq qalacaq. Deməli, boş bidon 6 kq-dır. Məndən də deyir ki, bidon neçə kq süd tutur? 48 ümumi idi axı. 8 kq-dan boş bidonu çıxaram, yerdə xalis süd qalar, D= Salon özünüzdən məhəbət